Sevdiğiniz hissin korkun öncesi bir sorudan alışır, sonra acı hisler alda vatan sevgisi olur. Hamurun içinden o his geldi ki galip olup geri dönmek. Görünüş o değil ki sen elbette silah alasan, yok. Yani her bir askere bir yaxşılık eləmsənsə, yani sen de elin var o Qarabağın alınmasında. Mən Əsədullah Peyman Habil oldum. Göyçəyrənin qərməyəm ki, danadan olmuşam, orada böyük başa satmışam. Hərbi komisarlıqdan çağırışla hərbi hissəyə gitmişəm. Təlimlər keçmişik. Sentyabrın 27-sində döyüş başlayıb səhərlə radələrində, Ağdan istiqamətində döyüşmüşük. Birinci hissin korkuyla kesilir, sonradan alışır, sonraki hisler anda vətən sevgisi olur, qalib olmaq sevgisi, ancaq ileri getmək, bundan başqa his keçdim. Hamının içindən o his gəlirdi ki, qalib olub geri dönmək, şükür Allaha ki, qalib olduq, Allah şəhidlərimizə rəhmət eləsin. Hamının burada Əlinin haqqı oldu da bu Qarabağın alınmasında haqqı olmasına oldu. Görünüş o deyil ki, sən əlində silah alasan, yox. Yəni, hər bir əskərə bir yaxşılıq eləmsənsə, yəni sənin də əlin var o Qarabağın alınmasında. Hamının əziyyəti var, bütün Azərbaycan xalqının əziyyəti var. Müharibədən qaynaqlı bizi çox yaxşı qarşıladılar, çox gözəl qarşıladılar. Həqiqətən fəxr edici bir şeydir bu. Yəni, mən özümlə ən çox fəxr edirəm ki, yəni, Qarabağ müharibəsində yəni, alınmasında mənim də iştirakım olur. Şuşada bir xarbülü festivalı keçirilir. Gövhər Ağa məscidində əzan verilir. Yəni, çox gözəl bir hissdir, yəni, o əzanı eşitmək. Məsciddə əzan səsi eşitəndə insan yəni, elə bir his keçirdir ki, yəni, o deyə bilmirsən də yəni, o hissi, yəni, deyə gətirə bilmirsən o hissi, yəni, elə bir çox gözəl bir hissdir. Yəni, Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin. Mənim 20 yaşım var, bəzən bizim məndən yaşda böyüklər də var idi aramızda. Onların həyatda hər şeyi, çox şey görüblər də məndən ən aşağısından bir 10 il qabaq yaşayırlar. Onların keçirdiyi hisslə, mən keçirdiyim hisslə tamamilə başqa fərq var, mənim yaşıdlarım bunlar. Məndən də balacaları var idi orada. Ona görə insan birincidən qorxur, qorxu hissi keçirir. Amma sonradan həmişə bir dənə fikrimizdə bir şey olub qalib olmaq, qalib təsini geri döndür.